Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İsrailin Qəzza zolağını həyata keçirdiyi əməliyyatlar nəticəsində ölənlərin sayı 120-ni, yaralıların sayı isə 900-ü ötüb. Mitbat az xəbər verir ki, BMT'nin yaydığı məlumata görə 200 civarında bina və ev yerlə bir olub. Bildirilir ki, Həmas təşkilatının hücumları nəticəsində isə ona qədər insan həlak olub. Bu arada İzzəddin Əl-Qəssam briqadası İsrailə yenidən raket zərbələri endirib. Hədəfdə 4 şəhər Beyşeva, Netivot, Aşkelon və Aşdod olub. Məlumata görə mərmilərdən bir neçəsi Aşkelona düşüb. Hücumdan sonra Aşkelondakı elektrik stansiyasında yanğın baş verib. Şəhərdə partlayış səsləri eşidilib.